Hətta Kənan qayıtdı mənə, Kənan Əzizov, get ki, məsələsən şikayət et, heç kimdən də qorxma. Kənan Əzizov probasiya şöbəsinin rəisidir Siyazəndə, Oktay Allahverdi onun müavinidir. Siyazan rayon sakini Nurağa Feyziyev kanalımıza müraciət edərək bildirib ki, Siyazan rayon probasiya xidməti onun ödədiyi pulu mənimsəyib. Belə ki, Siyazan rayon məhkəməsinin qərarı ilə o problemli kreditini Siyazan probasiya xidmətinə ödəməli olub. Ödədiyi pula görə heç bir qəbz almayan Nurağa Feyziyevi ölkə başçısının problemli kreditlərlə bağlı məlum sərəncamından sonra banka dəvət ediblər. Araşdırma aparılıb və məlum olub ki, onun ödədiyi məbləğdə 400 manat kəsir var. Şikayətçi iddia edir ki, Siyazan probasiya xidmətinin rəisi Kənan Əzizov və müavini Oxtay Allahverdiyev onun ödədiyi pulu mənimsəyib. 2018-ci ildə avqust ayında məhkəməm oldu problemli kreditə görə. Həmin o kreditə yönəldildi məhkəmə yolunu ödənilməyə, probasiya şöbəsinə. Ora yönəlindən sonra ayda izahat aldı məndən ki, ayda 100 manat pul ödəniləcək. Mən də 4 ay müddətində ödədim pulu. Sonra hörmətli prezidentimiz qərar verəndən sonra mən hər ay ödəyirəm, deyir ki, narahat olma, probasiya şöbəsinin Kənan Əzizovuna Oktay Allahverdiyev. Deyir, narahat olma, qəbz də bizdədir, heç kim də səni narahat etməyəcək. Sonra hörmətli prezidentimiz qərar verəndən sonra, problemli kreditə bayda. Sonra aprel ayında məni banka dəvət edirlər, orada hesablamağa gedəndə gördüm ki, 4 manat pulum çatışmır. Bankın işçisi bildirdi ki, pulu ödəməmsən. Mən də bu arada zəng elədim Oktay Allahverdiyevə. Bir şey ödəmişəm, qəbizdə məndə dedim. Onda gəldim, qəbizlərimi atam banka təqdim edim. Gəldim, Oktayla, Kənandan qəbzi istədim. Mənə qəbz əvəzində bir balaca kağız göstərdi. Qayıtdı ki, bura cəm şəkildə ödəmişik. Dedim, ay, cəm şəkildə nə ödəyə bilərsən? Mən bunu sonra aydınlığı gəlmir. Cəm şəkildə ver, cəm şəkildə aparım. Oktay, Kənan qayıtdı mənə, Kənan Əzizov, get ki, məsələsən şikayət et. Heç kimdən də qorxma. Kənan Əzizov probasiya şöbəsinin rəisidir Siyazəndə. Oktay Allahverdi onun müavinidir. Sonra onlar o vaxtı da məndən bu şeyləri tutmamaq üçün aldatdılar məndən 200 manata pul aldılar ki, zaminlərindən pul tutmayacaq. Mən də öyləm, mənim ki, millərlə şəxslər belə alladı, pul alıblar. Sonra dedi, get kimi siz şikayət edin. Götürdüm şikayət elədim aprel ayında, aprelini girmişsən. Mayın 22-si idi, gördüm ki, Oktayın adından bir nəfər zəng gəldi mənə, bankisi, Ramil Abdülbəşər. Deyir ki, bəs Oktayın problemini gəl həll edək. Gəldi, gördüm ki, mənə mayın 22-sinə olan, ayın 24-üdür, mayın 22-sinə olan mənə çək göstərir. Güya ki, pulu aparıb seyredir. Sonra mən yazdım prokurorluğa da, Ədliyyə Nazirliyinə də. Bütün orqanlara da, hörmətli prezidentinə də yazdım ki, bəs xaric eləmə araşdırsınlar, 16-30-da. Kim mənim yerimə pul ödəyir? Bu adam da yalandan məlumat vermişdir ki, mən özüm ödəmişəm pulu, anlaşsız vəziyyətdə olmuşam. Xatırlamıram da. Mən də yazdım ki, xahiş edim ki, yoxlasınlar. Görək 16-30-da kim ödəyir pulu? Kim oradan qəbzi gətirib onları təqdim edir? Buna baxıb sonra başladılar bunları mənə təklif eləməyə, qonaqlıq verək sənə. Mən hamısına imtina elədim. Adamlar göndərdilər, xahiş etməyə başladılar. Buna baxmayaraq, günün bu günə qədər, heç bir mənə məlumat verir, onlar barədə nə tədbir görür, nə də pulum qaytarılır. Xahiş edirəm, hörmətli prezidentimə səsimi çatdırasan, Ədliyyə Naziri Fikrət Məmmədov cənablarına. Bunların bəlkə də onlardan xəbəri yoxdur, öz ətrafımızda olanlar yalan məlumat verirlər. Xahiş edirəm ki, bizim pulumuzun qaytarılmasına və onun barədə tədbir deyil, onların ikisi barədə tədbir görməsinə xahiş edirəm, sərəncam versin. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.